Gəncə şəhər Baş Polis İdarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər ərazisindəki fərdi yaşayış evindən oğurluq edən şəxslər saxlanılıb. Polis idarəsindən verilən məlumata görə əvvəllər məhkum olunmuş Teymur Həsənov tanışı Anar Əsgərovla birlikdə qardaşına məxsus fərdi yaşayış evinə qanunsuz olaraq daxil olaraq oradan ümumi dəyəri 374 manat olan müxtəlif ölçülü dam örtüyü, 80 manat dəyərində pilləkan və 125 manat dəyərində dəmir su çəni oğurlayıblar. Mənim qardaşımın evi yeni tikilişdir, boş evdir. Heç getdim, girdim ora, bilirdim ki, orada şifer var, bir də nərdivan var. Heç onlara apardım, nərdivanı metallama verdim, şiferdə adam vardı yaxın, apardım ona verdim. Yəni dedim, bayram qabağıdır, prosto simimizdə bayramlıq olsun. Yani, prosto mamını utandım deməyə, yəni bir də pus deməyə sözüncü. Dedim, yəni boş durub da orada da şiferdə furluq qutarıb, onlar da artıq qalıbdır. Heç belə, ayrı işinə. Dedi ki, qardaşım gildə şifer var. Bir də dəmir pilləkən bir qaz balonu, kömək eləmə onu yağ makinə, kömək eləyib makinə yığmışıq, metallama aparıb vermişik. Orada mən 30 man pul çatıb. Keçirilən əməliyyat istintak tədbirlərinin nəticəsində məlum olub ki, Gəncə şəhər sakinləri Anar Əsgərov və əvvəllər məhkum olunmuş Teymur Həsənov əvvəlcədən əlbiri olaraq şəhər ərazisində yaşayış olmayan fərdi yaşayış evlərindən birinə qanunsuz olaraq daxil olaraq oradan 374 manat dəyərində müxtəlif ölçülü dam örtüyü, 80 manat dəyərində nərdivan, 125 manat dəyərində dəmir çən oğurlayaraq ümumilikdə vətəndaşa 579 manat dəyərində ziyan vurublar. Həmin şəxslər maddi sübutlarla birlikdə saxlanılıb, faktla bağlı araşdırmalar davam etdirilir. Onlar maddi sübutlarla birgə saxlanılaraq istintaqa təhvil veriliblər. Faktla bağlı araşdırmalar davam etdirilir.